iyulun 14-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Bakının Binəqədi rayonunun Xocəsən qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə mənzillərin və avtomobillərin təqdim olunması mərasimində iştirak edib. Bu mövzuda müsahibim Veteranlar təşkilatının sədrmavini e, polkovnik Cəlil Xəlilovdur. Cəlməm, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Gəlmək dünənki hadisə əslində ilk hadisə deyil. Biz bilirik ki, ard-arda bu cür xoş hadisələr çox olur. E, yəni e, şəhid, qəzi ailələri sevinir, veteranlarımız sevinir və mən istəyərdim ki, bu xoş hadisəyə münasibətinizi eşidim. Təbii ki, xüsusi qeyd elədiniz. Ondan doğrudan da silsilə belə Azərbaycan Respublikasında belə tədbirlər keçirilir. Azərbaycan veteranlarına olan diqqət, qayğı göz qabağındadır. Bəli. Ali başkomandan həm əskərlərimizə, həm veteranlarımıza, həm zabitlərimizə, o cümlədən şəhid ailələrinə xüsusi diqqət, hörmətlə həmişə yanaşıb, onların sosial məsələsinin həllində müəterəm addımlar atılıb. Elə qeyd etsək ki, dünənki tədbir çox böyük rezonansa səbəb olub. O veteranlar bunu çox necə deyim, yüksək qiymətləndirirlər. Respublika prezidentinin bu qayğısını, bu diqqətini minlərlə insanlar Onların məvacibləri yüksəldilib. Yüzlərlə bizim veteranlarımız avtomobillə, mənzillə təmin olunub. Buna görə sevinirlər. Bu təkcə bir veterana diqqət qayğı deyil. Əgər bir veteran ona ev verilirsə və ya hətta ki avtomobil verilirsə, onlarla onun əhatəsində olan onun ailə üzvləri bu diqqətdən, bu qayğıdan, bu sosial yardımdan bəhrələnirlər. Ona görə Azərbaycan Respublikasının prezidentinə biz öz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Veteran təşkilatı oralar olaraq şəxsən biz Respublika Veteranlar Təşkilatının rəyəsət heyəti adından biz ona minnətdarlıq məktubu da göndərmişik. Onu qeyd eləmək istəyirəm ki, son dövrlərdə, yəni keçən il 1572 ailə evlə təmin olunub. Ə, amma 21-ci ildə artıq 1300 ailə ə, bu evlə və maşınla, avtomobillə, yəni təmin olunublar. Bu ə, bizi sevindirir ki, Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda vurulmuş insanlar dövlətin və ictimaiyyətin diqqətindən kənarda qalmırlar. Bunlar həmin dövlət tərəfindən yüksək orden medallara layiq görülüblər. Bilirsiniz ki, Azərbaycan Respublikasının bir neçə gün öncə əvvəl Respublika Prezidentinin xüsusi sərəncamı oldu. Minlərlə bizim əskərlərimiz, zabitlərimiz, döyüşmüş insanlarımız, qələbə uğrunda mübarizə aparmış əskər-zabitlərimiz bu mükafatlara layiq görüldü. Ən ali adlara, orden, medallara layiq görüldülər. Yəni bunların zəhməti e, yerdə qalmır, həmişə diqqət mərkəzində bunlar olurlar. Və o Sosial Müdafiə Nazirliyinin məxsusidə əməyini qeyd etmək istəyirəm. Son dövrlərdə bilirsiniz, onlar da bütün aktiv imkanlardan, aktiv formalardan istifadə edirlər ki, onların aldığı məvaciblər, onların artırılmasıdır, onlara onların çatdırılmasıdır və hətta ki onları e, necə deyim, hesablanmasıdır, çox vaxt aparmadan, əziyyət çəkmədən onları bu bütün normativ aktları əsas götürərək onları təmin təminat məsələlərində çox böyük işlər görürlər. Bunu mən deyərdim ki, ə, bəlkə də ə, müqayisə etsək başqa ölkələrlə, qonşu ölkələrlə, xarici ölkələrlə Azərbaycanda bu ə, yüksək bir Nə necə deyim, yer alıb bu qayğı diqqət və bəzilər ölkələr də Azərbaycanda olan bu diqqət qayğını öyrənməyə çalışırlar, tətbiq etməyə çalışırlar. Cəlməlm, elə yeri gəlmişkən dünən cənab prezident çıxışında ə, çox maraqlı bir müqayisə etdi Ermənistanda Bəli. indi, yəni vəziyyət necədir? İstərdim ki, bununla bağlı da fikrinizdirsiniz. Bəli, Ermənistanda vəziyyət necə olacaq? Siz gördünüz ki, müharibə dövründə ə, Ermənistan ə, Nə qədər itkilərə məruz qaldılar. Onlar bütün dünya iqtisaimatında belə bir fikir formalaşdırmışdılar ki, o istikamatlar, qruplar bu 30 ildə ordu haqqında həm özlərində, həm qonşu ölkələrdə elə bir fikir formalaşdırmışdılar ki, bunun heç vaxtı məğlub edilməz bir orduları var. Neçə istikam, necə deyim o mərhələlərlə qurmuşdular ki, yəni bunun birini keçə bilərlər, ikisini keçə yəni. bilərlər, hamısını adlıya bilməzlər, keçə bilməzlər. Amma Azərbaycan əskərinin qarşısında, Azərbaycan ordusunun qarşısında bunlar dayaṇa bilmədilər. Onların texnikaları bu günləri Azərbaycanın muzeyində nümayiş olunur. Yəni. Paradda nümayiş olundu ki, bunlar nə qədər texnikaları itkiyə məruz qaldı itkiyə məruz qalan texnikanın arxasında da əskər deyənər, vaxt doları istifadə edən zabitlər deyənər. İnsan itkisini də götürsək, Azərbaycandan bunlar 3-4 dəfə belə çox itkilərə məruz qaldılar. Və demoralizmat oldu bunların, yəni ordusu belə. Həmin dövrdə siz gördünüz ki, Azərbaycan əskərləri yüksək döyüş hazırlığını nümayiş etdirdilər. Hı. Yüksək mənəvi və saloçu durum nümayiş etdirdilər. Xəstələr belə prezident çıxışında xüsusi bu məsellərə diqqət etdi, ə, görürsünüz. Xəstə Həkimləri məcbur edirdi ki, onlar təzədən cəfiyə qayıtmaq istəyir, vuruşmaq istəyir, torpaqların azad olunmasında iştirak etmək istəyir. Amma onlarda fərarilər baş alıb gedirdi və görürsünüz ki, onlar əskərləri belə orada saxlamaq üçün onları zəncirləyirdilər ki, onlar qaçmasınlar, cəfəzə olasınlar. Hə, indi, indi də bu var, çünki O əşkərlər e, bilirlər, onların valideynləri də bu günləri bilirlər ki, və çoxları da narazıdırlar Ermənistandakı onların övladları nə üçün Qara Qabağda həlak olmalılar? Qara Qabağda vurulmalılar? Onların çoxları, yaşda nəsli nümayəndələri, çoxları anlayırlar ki, bu torpaqlar Azərbaycan torpaqlarıdır. Əsl onuların bəziləri özlərini necə deyim, o mürəjətlə tapıb televizorda, radioda çıxışlar edəndə də deyirlər ki, axı Şuşa həmişə şah, Azərbaycan şəhər olub. Azərbaycanlılar orada yaşayıb. Necə biz ə, iddia eləyək ki, ora Ermənistanındır. Əslində 44 başqa başqa günlə, başqa məsələlərdə demək olar. Amma ə, bir də onu qeyd etmək istəyirəm ki, Yəni valideynlər e, məcbur edirlər. Yəni bizdə əgər e, konstitusiyada Azərbaycan konstitusiyasına orduda xidmət necə deyim e, məcburidir, amma Azərbaycan əskəri həvəslə Ordu xidmətə gedirlər. Bizdə gəlirlər. könüllü yazmalar, könüllü qərat edənlər nə qədər. Əslində bizim 44 günlük zəfər müharibəmiz də oradan da yeni dövrün müharibəsi idi. Çox smart bir, ağıllı diplomatiya ilə bir müharibə idi. Və həm də ki Azərbaycan ordusu müasir bir ordu Ordu du bilirsiniz ki, bu NATO ölkələrinin bəzilərlənm əməkdaşlıq edirlər. Azərbaycan ordusu təlimlərdə iştirak edirlər. Azərbaycan ordusunun istifadə etdiyi texnikalar müasir texnikalardır vəti texniki imkanlar imkan verici az itki ilə onlar qələbə qazansınlar və buna da nail oldular 44 gündə dünyanın ən aparıcı ölkələri ən təcrübəli orduları buna inanma, inana bilmirlər ki bu tez bir zamanda Azərbaycan ordusu Qarabağda qələbəyə nail oldu Ali başkomandan çıxışında xüsusi bunu qeyd elədi. Xarici dövlətlərin bəziləri Azərbaycan ordusunun təcrübəsini, bu günləri müharibə təcrübəsini öyrənmək istəyirlər. Hı -hı. Texniki təcrübəsini öyrənmək istəyirlər. Yəni bu və əskərlərimizdən də, zabitlərimizdən də və xalq Azərbaycan prezidenti ətrafında birləşməyə bacardı. Hı -hı. Xalq bir mövqeydən çıxış etməyə bacardı. O bütün ailələrdən demək olar ki çıxışlar edirdilər, həm övladları, həm valideynlər, həm veteranlar, yaşlı nəslin nümayəndələri. Daha bizdə 41-45-in müharibənin iştirakçıları var. Onlar belə həvəs göstərdilər ki, əskərlərlərin yanında olsunlar, onlarla döyüş təcrübəsini bölüşsünlər, onlara mənəvi dəyəq olsunlar. Məən qədər amma ona ehtiyac yox idi. Heç əlavə könüllülər də çox idi, amma bilirsiniz ki, bizim ordumuzun təminatı da yüksək idi və insan resursu da güclü idi. Ona heç ehtiyac yox idi əlavə müəyyən qüvvələrə. Hələ tam gücüylə ordu bu burada iştirak etmədi. Tam gücüylə iştirak etsəydi bəlkə də gedib Yeravana <laughs> çıxardı. Mən bilirəm ki, 44 günlük müharibəmizdə ə, Azərbaycanda, xaricdə yaşayan azərbaycanlılar var idi. Yəni oğlanlar. Bəli onlar çox böyük cəhətlər göstərirdilər ki, həmin an Azərbaycanə gəlsinlər və həmin mübaribədə iştirak etsinlər. Və təbii ki, bunun üçün əgər belə bir hal yaransaydı, şərait yaransaydı, təbii ki, gələcəydilər. Amma ki, təbii ki, buna hələ ki icazə yox idi. Biz də cəlməm yeri gəlmişkən, siz həm də veteranlar təşkilatının sədri müəmminsiz, yəni Bəli. uzun illərdir. Gəlin elə 41-45-ci illərlə indiki dövrü müqayisə, müqayisə edək. Həm ə, veteranlara diqqət baxımından, yəni bunu müzakirə edək. Təbii ki, çox böyük fərq var. Adətən bu prezidentin müharibə dövründən sonra verdiyi sərəncamlara, Həli. fərmanlara baxsaq ki, bunların hamısında Vetranlara diqqət, qayğı, onların sosial həyatının Əsləri gücləndirilməsi, şəhər rəqəmlərinə baxanda şəraitini... adamın ürəyi açılır. Ə, Mən indi da, kompüterdə açmışam məsəl üçün, ə, özünə məşğulluğa qoşulmaq planı, yəni burdakı rəqəmləri görəndə birbaşa xoş oldu. Bu olur. böyük rəqəmdir. Amma bilirsiniz ki, 41-45-də çox böyük ə, Sovet ordusu itkilərə məruz qalmışdı. Ə, şəhərlər dağılmışdı, kəndlər dağılmışdı və 10 illərlə bu, bu şəhərlərin necədir? vəstənəliyəsi, yəni nə vaxt sərf olunurdu, enerji sərf olunurdu, maliyyə sərf olunurdu və on illərlə bu müharibə iştirakçılarına o qədər də diqqət qayğı yox idi. Baxmayaraq ki, biz bunlarda müharibədənqa qələbə qazanmışdılar, faşizmə qalib gəlmişdilər. Hardasa 60-cı illərdə illərdən sonrakı dövrdən başladı veteranlara diqqət qayğısı. Onların maşın, e, nəhəd avtomobillə təminat məsələləridir, ev təminatıdır, vaxtda onların yəni. müəyyən vəzifələrdə irəli çəkilmə məsələləridir. Sonrakı dövrlərdən başladı. Ha, dövlət öz büdcəsini gücləndirəndən sonra onlara diqqət qayğını artırdı. Amma Azərbaycan görürsüz iqtisadi cəhətdən güclü bir dövlətdir və ona görə də elə paralelni həm dağılmış şəhərləri, kəndləri, bu günləri prezident son dövrlərdə bir neçə dəfə də Qarabağ ərazisində olub. Orda yolların çəkilməsinə, yeni aeroportların salınmasına, şəhərlərin müasir modeldə, kəndlərin müasir modeldə tikilməsinə diqqət qayğı göstərir. Prezident, vitse-prezident bu məsələdə çox böyük işlər görürlər, görüşlər keçirirlər xarici ölkələrlə, Azərbaycanın iş adamları ilə, o cümlədən o layihələrin müzakirəsində xarici dövlətlərin bura sərmayə qoymağın məsələləri müzakirə olunur və Elə görürsünüz ki, Şuşanı ə, Azərbaycan ordusu əliyalın belə ə, aldı da, qalib gəldi. Əli. İndi elə həmin yolda çox gözəl bir ad verdi Azərbaycan Respublikasının prezidenti Zəfər yolu. Yəni o yolun tikintisinə başlanıb. Yaxın günlərdə yəqin ki, onun açılışı olacaq. Bu sahədə dövlət orqanları üzərinə düşən vəzifələrdə çalışırlar xidmət aparırlar. O bütün e, demək olar ki, Azərbaycan xalqının ürəyi istədiyi, yəni e, sevincinin bu günləri həddi-hududu yoxdur ki, həm torpaqlar işğaldan azad olub, həm Azərbaycan qələbə qazanıb, bununla bərabər də zəhməti, xidməti olan insanlara dövlət tərəfindən diqqət qayğısı olması xalqımızı sevindirir, veteranlarımızı sevindirir, şəhid ailələrimizi sevindirir. Təbii ki, itkilərimiz dolu bu günləri biz onların ruhu şaddı ki, Azərbaycan əskəri onların qanını yerdə qoymadı. Əlibaş komandan elə söz verdiyi kimi Qarabağ işğaldan azad olunacaq, o gün qəlib çatdı, o işğaldan azad olundu bu günləri. Bütün dünya ölkələri Azərbaycan Respublikasının prezidentinin həmin dövrdə apardığı necə deyim, o həm i komandan kimi, həm i diplomat kimi, həm i informasiya o ə, dünyanın aparıcı informasiya agentliklərindən verdiği müsahibələrə jora təşəkkürlərini, minnətdarlığını bildirirlər. Və bu günləri Azərbaycan Respublikasının prezidenti də reytinqinə görə mən elə bilərəm ki, dünya prezidentləri arasında <laughs> çox güclü, güclü bir, bir liderə ə, çevrildi. Yəni onu artıq tanıdılar. Ə, onun necə diplomat beynəhəq qanunlara riayət edərək o qələbəni qazandırdı. Bir dənə ailəyə, bir dənə kəndə, bir dənə Ermənistan baxmayaraq ki, bizim kəndləri, şəhərləri atəşə tuturdu, qocaları, uşaqları atəşə tuturdu, amma müharibə qaydalarına riayət etməklə ali başkomandan bu qələbəni Azərbaycan Cəlmə, xalqına qazandırdı. Cənab biz hələ qazandırdı. də o hərbi cığallıqdan, yəni əziyyət çəkirik Bəli, də belə bugündə, deyək. Çünki bugündə... Nakhçivan'a atılan atəş, Şuşa'ya atılan atəş Bəli, bu gün də Ermənistan ə, hələ Azərbaycan Respublikasının prezidentinin verdiyi təklifləri ə, qəbul etmək istəmir. Biz bu günləri bütün dünya ölkələrinin qarşısında beynəlxalq simpoziumlarda, konfranslarda Azərbaycan Respublikasının prezidenti təklif edir ki, sərhədlərin delimitasiyası keçirilsin, sərhədlər tanınsın, sülh sazişi bağlansın. İqtisadi zonalar orada yaransın. İnsanlar bundan rahatlıq tapsın, yaşaya bilsinlər, yarada bilsinlər. Və o cümlədən Ermənistan özü bu imkanlardan istifadə edib iqtisadiyyatını düzəldə bilər. İnsanların rahatlıq gətirən qaydalar tətbiq edə bilər. Ondan sonra müasir ıı, necə deyim, dövrdə yaşama mövqeləri qazana bilər. Amma əsas odur ki, bu yenə də o separatçı ideyalar bunların hələ başında qalıp bu gün də hələ Azərbaycanın kəndlərini, şəhərlərini atəşə tutaraq bəzən psixoloji Azərbaycana təzdik göstərmək hə. istəyirlər amma bu da mümkün deyil. Mümkün deyil. Azərbaycan indi yenə bir dəfə. Bəlkə ki fələ, bunlar axırıncı çırpınışlardır. O bu mümkün deyil çünki Azərbaycan ordusu sərhəddə möhkəm dayanıb. Azərbaycan ordusunun ə, böyük imkanlara malikdir. Amma yenə səbrlə bu məsellərə yanaşır. Yenə qaydalara riayət etməklə yanaşır və bu günləri mən istərdim ki, bütün beynəlxalq təşkilatlar, dünənə aparıcı ölkələr, qonşu ölkələr Ermənistana təzyiq etsinlər. İr Ermənistandan tələb etsinlər ki, o qonşuluq normalarına hörmətlə yanaşsın. Azərbaycan sərhədlərini tanıtsın, əra Azərbaycanın ərazisi bütünlüğünü tanıtsın və sülh sazişini imza atsın tez bir zamanda komissiyalar yaradılsın, delimitasiya məsələlərinin həllini tapsın. Bizim buna sərhədlərimiz tanınır. Həmin Sovet dövründə kartalarda bu var. Azərbaycan əraziləri 70-ci illərdə müəyyən olunub o və əvvəllərdə bu müəyyən olunmuşdu. Baxmayaraq ki Ermənistanın hər ərazisi deyilə bizimdir. Prezident bunu dəfələrlə zənglə. Bəli, elanı deyəcəydim ki qeyd elədi. Artıq biz Şərqi Zəngəzur məsələmiz qeyd edildi. Zəngəzur məsələsini də prezident qaldırdı və xüsusi qeyd elədi. Amma Ermənistan düşünməlidir. Ermənistan xalqı düşünməlidir. Ermənistanın hərbi-siyasi rəhbərləri düşünməlidir. Xalqını fəlakətə aparmaqdan imtina etməlidir. Qonşuların, beynəlxalq təşkilatların verdikləri təkliflərlə razılaşmalıdır sül sultan ışıqlarına getməlidir, Azərbaycanla əlaqəsini tanımalıdır, tez bir zamanda bu məsələlərin həllinə bütün mümkün imkanlardan istifadə edib həll etməlidir ki, öz xalqının hörmətini qazansın. Öz xalqının iqtisadi təhlükəsizliyini, hərbi təhlükəsizliyini, siyasi təhlükəsizliyini təmin etsin. Ataq xalqı fəlakətə aparmaq olmaz. Minlərlə oradan insanlar bu günləri muharibəni istəmirlər. O konfliktləri istəmirlər. Yüzlərlə biz o, görürük ki, nümayişlərdə çıxış edirlər. O hərbi-siyasi rəhbərləri yamanlayırlar. Mən dəfələrlə bunu şahid olmuşam, internet saytlarında da görəm. Ermənlər özləri də qəbul edirlər ki, onlar Azərbaycanə qarşı qərəzlidirlər ki, bloqerlər var, hansı ki, həm onların torpaqlarına geddilər, həm bizim işğaldan azad etdiyimiz torpaqlara geddilər. Yəni müqayisələr artıq video görüntü olaraq həmin bu bloqerlərin səhifələrindən də izləmək olar artıq. Elə gör nə qədər Növbə gör nə qədər bular başlarını itiriblər. Xarici İşlər Nazirliyi bəzi səfərliklərə müraciət edirillər ki, sizni Qarabağ'a gətirsiniz. Qarabağ Azərbaycan torpağıdır. Azərbaycan qələbə qazanıb. İndi orada biz Şuşanı bütün dünyaya göstərməyik. Şuşa bütün Azərbaycanın mədəniyyət mərkəzidir. Bəli. Dünyanın mədəniyyət mərkəzinə o çevriləcək. Ha istəyirik ki, o ol, tanış olsunlar, onlar bilsinlər ki, belə bir ə, tarixi bizim yerimiz var, orada abidələrimiz var. Ondan sonra Azərbaycanın orada kalifelləri yetişiblər. Bəli. Dünyaya ə, Hı -hı. musiqi o xəzinəsinə töhfə verən insanlarımız var. Təbii ki, mən ə, təşəkkür edirəm bir daha Azərbaycan Respublikasının rəhbərliyinə, şəxsən ali başkomandana, veteranlara, şəhid ailələrinə göstərdiyi bu diqqətə, qayğıya görə mən elə başa düşürəm ki, veteranlar da həmişə Azərbaycan Respublikasının ali başkomandanının yanındadılar və onun apardığı daxili xarici siyasəti bəyənillər, ona həmişə dəstəklərlər. Təşəkkür edirəm gəlməm, gəldiyin üçün qeyd etmək istəyirəm ki, studiyada qonağın Veteranlar Təşkilatının sədri müavini polkovnik Cəlin Xəlilov idi və biz şəhid ailələri və müharibə əlillərinə qayğı proqramında danışdıq. Qeyd etmək istəyirəm ki, dünən, iyulun 14-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Bakının Binəqədi rayonunun Xoca Sənqəsəbəsində şəhid ailələrinə, e, eyni zamanda veteranlara, qazi ailələrinə, qazilərə e, mənzillərin və avtomobillərin hədiyyə verilməsi tədvidində iştirak etmişdir. Sağ olun, salamat qalın. Realyı izləməyə davam edirik.